Məhsulların anbardan silinməsi müxtəlif məqsədlərlə həyata keçirilə bilər. Məhsullar xarab olduğu, yararsız hala düşdüyü hallarda, anbardan atıldığı təqdirdə silinmə əməliyyatı həyata keçirilə bilər. Bundan başqa, məhsullar istifadə olunarsa, məhsullar hədiyyə verilərsə və məhsullar buna bənzər satışdan fərqli bir istiqamətdə anbardan götürülərsə, silinmə əməliyyatı ilə anbardan çıxış həyata keçirilir. Silinmə əməliyyatı ticarət bölməsində əməliyyatlar hissəsində yeni əməliyyat düyməsinə daxil olmaqla həyata keçirilir. Açılan pəncərədə silinmə əməliyyatına keçid edib, silinmənin tarixini, menecerini, eyni zamanda silinmənin həyata keçiriləcəyi anbar seçilir. Daha sonra bu silinmədən dolayı formalaşacaq xərcin mərkəzi təyin olunur. Xərc mərkəzi növü baş ofis seçilirsə, bu şirkətin ümumi xərci mənasına gəlir. Xərc mərkəzi növü istehsalat seçilirsə, bu istehsal olunacaq hər hansı bir məhsulun maya dəyərinə düşəcək şəkildə qeydiyyata aparılmış olur. Xərc mərkəzi növü müqavilə seçilirsə, anbardan istifadə olunmuş silinmiş məhsulun həmin müqavilə üzrə olduğunu göstərmək üçün istifadə olunur. Xərc mərkəzi növü qaymə seçilirsə, spesifik bir satış qayməsi üzrə həmin xərcin formalaşması mənasına gəlir. Qaymə bölməsində anbardan silinəcək məhsulların siyahısı və onların sayları qeyd edildikdən sonra təsdiq düyməsinə kliklənir.